Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycanlı yazaq. Ordumuzun polkovnik leytinanti vəfat etdi. Azərbaycan ordusunun zabiti vəfat edib. Türksan as xəbər verir ki, topoqrafiya ixtisası zabiti polkovnik leytinant Ağayev Vüqar Şimşad oğlu Laçın rayonu istiqamətində döyüş tapşırıqları üzrə vəzifələrinin yerinə yetirərkən şəhid olub. Hərbiçimizin ölüm səbəbi hələlik dəqiq bilinmir. İlkin ehtimallara görə o, ürək tutmasından vəfat edib. Vüqar Ağayev bu gün Kürdəmirdə dəfn olunacaq. Qeyd etdik ki, polkovnik leytnant Vüqar Ağayev 44 günlük Vətən müharibəsi zamanı döyüş fəaliyyətlərinin planlaşdırılması və yerinə yetirilməsi zamanı göstərdiyi yüksək xidmətlərə görə müxtəlif orden və medallarla təltif edilmişdi. Daha ki Erməni əsgər öldü. Zəngəzcürün Xanaq kəndi yaxınlığında Ermənistanın Müdafiə Nazirliyinə məxsus o az markalı avtomobil dərəyə yuvarlanıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatlara görə hadisə nəticəsində Zorand Arzumyan və Zorak Yeronesian adlı 2 hərbçi ölüb. 1 nəfər isə yaralanıb. Qeyd etdik ki, ötən gün daha bir erməni əsgər naməlum şəraitdə güllə yarası alaraq ölmüşdü. Paşinyandan daha bir təxribat. Ermənistan beynəlxalq diqqəti Qarabağda baş verənlərə yönəltmək üçün səylərini artırmaqda davam edir. Yeni Sabah xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağdakı separatçı hərəkətinin 35-ci il dönümü ilə bağlı Dərz etdiyi müraciətində deyilir. Paşinyan təxribat xarakterli müraciətində vurğulayıb ki, eyni zamanda Qarabağ Ermənlərinin sosial iqtisadi problemlərinin həllinə, təhlükəsizlik təminatlarının aradan qaldırılmasına, Qarabağ Ermənlərinin hüquq və təhlükəsizliyinin müdafiəsi mexanizmlərinin formalaşdırılmasına yönəlmiş ardıcıl addımlar davam etdiriləcək. Onun sözlərinə görə bu məqsədlərin reallaşması fasiləsiz iş tələb edir. Daha sonra baş nazir Qarabağ Ermənlərinə müraciət edib Əziz Artsax vətəndaşları, vətəndə dinc, təhlükəsiz yaşamaq və quruculuq naminə möhkəm və sarsılmaz olun. Yeni qlobal və regional çağırışlarla üzləşərək, yolda bizi gözləyən fəsaddları və problemləri anladığımız qədər səylərimizi sülh gündəliyinin həyata keçirilməsinə yönəltmişik. Bütövlükdə dinc, ləyaqətli və təhlükəsiz həyat Qarabağ hərəkətinin əsas məqsədi idi və biz bu məqsədə doğru irəliləməliyik. Rusiya sülh məramlıları Qarabağa 35 ton yardım apardı. Rusiya sülh məramlı hərbi kontingenti Qarabağa humanitar yardım aparıb. Bu barədə Sputnik Armenia məlumat yayıb. Bildirilib ki, sülh məramlılar tərəfindən ümumi şəkildə 35 tondan çox humanitar yardım Ermənistan ərazisindən Qarabağa daşınıb. Arayıq geri çəkildi. Xankənddə bu günə təyin olunmuş kütləvi mitinqi təxirə saldı. Cəmiyyətdə ölkənin ali rəhbərliyinin hərəkətlərinə narazılıq, hakimiyyətə etimadsızlıq var, deyə daha əvvəl Rusiya sülh məramlarının blokadan aradan qaldırılması üçün tədbirlər görməyə çağıran, aksiyalar təşkil edən müxalifətdə olan qanunsuz Sabahçı Arsaq partiyasının lideri Tiqran Petrosyan bildirib. O, tələb edib ki, separatçı rejim dırnaqarası prezidentinin yanında fəalların iştiraki ilə geniş səlahiyyətlərə malik yeni şura və ya komitə yaradılmalıdır. Petrosyan sosial şəbəkəsinə səhifəsində tərəfdarlarını fevralın 20-də Xan kəndinə meydana çıxmağa çağırib. Moderator axbər verici bu haqqda Qafqazki Uzel nəşri məlumat yayıb. Lakin bu gün Petrosyan canlı yayımda öz səhifəsində bildirib ki, prezident Arayiq Arutyunyan məşvərətçi orqanın yaradılmasına razılıq verib və fevralın 20-sinə planlaşdırılan mitinqi ləğv edib. İnsanlar ölkənin ali rəhbərliyinə inanmırlar. Artunyyanın təkbaşına heç bir qərar verməməsi üçün bizə ölkənin xarici və daxili siyasətində ali rəhbərliyin bütün qərarlarını məsləhət vermək və düzgün istiqamətə yönəltmək səlahiyyətinə malik qurum lazımdır, Petrosyan bildirib. O qeyd edib ki, orqan 7 nəfərdən ibarət olacaq və onlar hər cəhətdən nüfuzlu insanlar olacaqlar. Məlumatda o da deyilir ki, fevralın 23-də Araik cəmiyyəti narahat edən bu və digər məsələləri ətraflı şəkildə təqdim edəcək bir bəyanat vermək niyyətindədir. Xatırladaq ki, Qaraqov separatçılarının başçısı Arayq Artunyyan ötən 2023-cü ilin fevralının 20-sinə planlaşdırılan aksiyaya icazə verməmişdi. O günlərdə mediada yayılmış məlumata görə, bu qadağaya səbəb Arayq Artunyyanın mitinqin onun istifasını tələb edən hərəkatda çevriləcəyindən qorxması idi. Qarabağın taleyi Rusiya-Ukrayna müharibəsindən nə dərəcə asılıdır? Rusiyanın Ukraynada apardığı hərbi kampaniyanın birinci il dönümü yaxınlaşır. Bir çox politoloqlar Ermənistan-Azərbaycan münaqişəsinin həllini bu müharibənin yekunu ilə əlaqələndirir. Onların fikrincə, əgər Rusiya Ukraynada məğlub olsa, arxa bağça saydığı Cənubi Qafqazdakı siyasi təsirini itirəcək. Yox, qələbə qazanarsa, əksinə, bölgədə təsiri güclənəcək. Siyasi şərtsiz Samir Hümmətov isə Yenisəbəh açıqlamasında deyib ki, Ermənistan-Azərbaycan münasibətləri tam şəkildə Ukrayna müharibəsindən aslı vəziyyətdə deyil. Ümumən bu Rusiya Qərb qarşıdurması kimi dəyərləndirilə bilər və Qərb Ukrayna vasitəsilə Rusiyanı dünyadan təcrid etmə siyasəti yürüdür. Cənubi Qafqazı gəlincə burada Ermənistan, Azərbaycan, Rusiya, Türkiyə münasibətləri və eyni zamanda qəlbin baxış bucağı mövzudur. Ekspert xatırladıb ki, Rusiyanın Qarabağdan çıxma vaxtı konkret göstərilib. Sülhməramların vaxtı 10 noyabr 2025-ci ildə tamamlanır. Bunu artıq özləri də yavaş-yavaş etiraf edir. 2025-ci ildə istəsə də istəməsə də Rusiya bölgədən çıxarılacaq. Ötən ilin yanvarında Qazaxıstanda da Rusiya KEMT-in qismində ölkəyə girəndə əksər ekspertlər deyirdilər ki, Rusiya oradan çıxmayacaq. Amma 3 gün sonra Rusiya Qazaxstanı tərk etdi. Çünki beynəlxalq güclər strateji bir bölgəni Rusiyanın ixtiyarına verməzlər. Ekspert hesab edir ki, fərqli yanaşmalar mövcuddur və imzalanmış sənədlər xüsusi əhəmiyyət daşıyır. Yəni 2025-ci ilə qədərki müddət ərzində də Rusiya-Ukrayna müharibəsində hər hansı bir ciddi dəyişiklik baş verə və ya proses elə o vaxta qədər uzana bilər. Nəzərə almalıyıq ki, 1 il bundan öncə Rusiyanı sözün əsl mənasında çox güclü bir dövlət kimi təsəvvür edirdik. Sonra gördük ki, Rusiya içi çürük pal ağacı imiş. Əgər Rusiya hər hansı bir qanunsuz addım atarsa, bölgədən çıxmaq istəməzsə, təbii ki, Şuşa bəyanatnamesi eləcə də beynəlxalq hüququn norma və prinsipləri işə düşəcək. Ondan sonra Azərbaycan bölgəyə yeni aktorları, məsələn, Türkiyəni dəvət etsə, Rusiya Türkiyənin Qarabağda hərbi isteh yerləşdirib bölgəyə nəzarət etməsini qəbul etməyəcək. Rusiya hətta monitorinq mərkəzini belə istəmir. Amma Türkiyə orada var qısası Azərbaycanın kifayət qədər təsir alətləri var və bundan istifadə edə bilər. Sadəcə 2025-ci ilə qədər gözləməliyik. Ukrayna ordusu şərtlərə uyğun olaraq Bakhmutu müdafiə edəcək. Türkiyəstan ax xəbər verir ki, bunu Ukrayna prezidenti Volodimir Zelenski deyib. Prezident bildirib ki, Ukrayna silahlı qüvvələrinin Bakhmutu müdafiə etməsi vacibdir. Ancaq bu nəyin bahasına olursa olsun, oranı qormaq anlamına gəlmir. Bəli, ora o qədər də böyük şəhər deyil. Əslində Donbaslar ruslar tərəfindən dağıdılan şəhərlərdən biridir. Onun müdafiə etmək bizim üçün vacibdir. Lakin məğlubiyyət baş adına deyil. Nə qədər mümkündür döyüşəcəyik. Ruslar daha sonra Kramatorsk və Slavianska, Donbas sərhədlərinə və Dneprə qədər getmək istəyirlər. Zelenski Putinın hazırladığı uzun sürən müharibə planına Ukraynanın tab gətirib gətirməyəcəyinə də zəfər verib. Biz qısa bir müharibiyə və qələbəmizə hazırlaşıırıq. Nə qədər tez olsa, bir o qədər az qurbanımız olacaq. 2014-cü ildən münaqişə dondu və bizə sərf etmədi. Minsk razlaşmaları Putinə ötənilici qəfild hücum hazırlamağa vaxt verdi. Bir daha eyni tələyə düşməyəcəyik. Əskərlərimiz daha həvəslidir, çünki ailələrini, evlərini qoruyurlar. Abiş Ukraynadan tələb etdi, dərhal hücuma keç. Abiş prezidenti Joe Bidenin administrasiyası Ukrayna hökumətindən hücuma keçməyi tələb edib və Avropa ölkələrindən hərbi yardımın azadlanması ehtimalı barədə xəbərdarlıq edib. Türksan az xəbər verir ki, bu barədə ABŞ-ın Politiko qəzeti məlumat yayıb. Bayden administrasiyası təcili olaraq Prezident Volodimir Zelenskinin administrasiyasından əldə olunan aliətlərin möhkəmləndirilməyi və ola bilsin ki, əks hüzuma keçməyi tələb edib, nəşir yazır. Xəbərdə bildirilib ki, Ağ Ev həmçinin Zelenskinin köməkçilərinə Vaşinqton və Avropadan hərbi yardımın sərbəst şəkildə daxil olduğu vaxtda hücum əməliyyatını hazırlamağı tapşırıb. Çünki Ukraynanın Avropalı müttəfiqlərinin dəstəyi azaltmaq riski var.